Tapançalar 5 manatdan başlayır. Demək tapançalar burada var. 5 manat tapançalar və yapışdırıcı məhsullar müxtəlif qiymətədir. Hazırda 15-ə yaxın növdə bizdə köpük məhsulları var. Bu yapışdırıcılardan tutmuş digər izolyasiya köpüklərinə qədər tapançalara var. Bunlar professional tapançalardır. Bunlar 25 manatdır. Çünki bunlar köpük vurmaq üçündür. Yəni onlar elə belə yüngül şeylər üçündür. Yəni ağır şeylər bilirsiniz də, yəni ağır samballı işlər üçün bunlardır. Demək, Penaplex-lərdir, Penaplexin probkalarıdır, metal probkalar, plastik probkalar, dərzi bantı, buradan keçdi, daş yunları, akustik və isti soyuğu üçün, buradan keçdi, təmizləyicilər, nümunələr, geyim formaları, bu bildiyiniz kimi membranla olan işlərimiz səhifəmizdə var. Görürsünüz. Bu tris məhsulunun nümunəsi, trisin nümunələri, poligard bilən bilir. Belə köpüklərimiz xeyli sayda və izolyasiya məhsullarımız təyinatı üzrə sizə təklif olunur. Yəni bizdə xüsusi üstünlük bundan ibarətdir ki, biz sizə məhsulları təyinatı üzrə məlumat veririk. Gəlirsən bu məhsula, deyirəm qardaş, sən dediyin yerə bu getmir, o birisi gedir. Yəni məqsədim sənə mal satmaq deyil. Məqsədim sənin işinin düz görülməsi üçün məlumat verməkdir. Görürsünüzmü nə qədər köpüklər var? Gəlir, misal üçün, görsən, gəlir deyir ki, məsəl üçün, mən bu köpüyü istəyirəm. Deyirəm, hara vuracaqsan? Hara vuracaqsan sualı artıq onu düşündürür. Deyir ki, məsəl üçün, filan yerə. Deyirəm, yox, filan yer üçün bu köpük məsləhət deyil. Bu birisi köpük məsləhətdir. Deyir, necə bilirsən? Deyirəm, mən ustayam. Ona görə bilirəm, mən satıcı deyiləm, mən ustayam. Mən bilirəm ki, ərazidə o məhsul filan yerdə effekt vermir və filan yerdə effekt verə bilər. Ona görə də məhsullar təyinatı üzrə istifadə olunsa olar. Misal üçün, bir də görsən, gəlir, deyir ki, mansarım var, mənə daş yunu ver. Deyirəm ki, mansarımın şəklini göstərə bilərsən. Deyir ki, neyinsən? Deyirəm ki, göstərim ki, görüm, sənin apardığın daş yunu vuracaqsan ki, ora, sabahları orada problem ola bilər. Məsələn, membransız vurursan, sabahları tərləmə ola bilər, problem ola bilər. Deyir, hə, misal üçün göstərir, baxıram ki, birbaşa metal örtüyə vurulur. Məsəl üçün, bax, beləncik metal örtüyə, bax, birbaşa, görürsünüzmü? O, belə olanda ona daş yunu istəyir. Deyirəm, qardaş, buna daş yunu tövsiyə olunmur. Membran olmasa, deyir, membran nədir? Deyirəm ki, membran, məsəl üçün, budur. Görsən, bax, bizim dükkanın qabağında şəkillər var, bax. Görsən, bu membranlı yerdir. Membranlı yerə, bax, görsən, bu daş yunu vurulur. Daş yunu standart yerlər üçün nəzərdə tutulur. Qeyri-standart yerlər üçün poliuretan nəzərdə tutulur. Misal üçün, yaxınlaşdırım. Baxın, görürsünüzmü? Bax, köpük izolyasiya vurulur. İndi bura bizim dükkanın qabağıdır, amma əlbəttə ki, bizim səhifədə ən çox görsəniz, ərazidən işlərin şəkillərini görmüş olarsınız. Ona görə də nəzərə aldıq ki, siz məhsulları təyinatı üzrə istifadə etmək üçün sizə bu sahədə xidmət göstərən azdır və nəzərə aldıq ki, bu sahə üzrə sizə xidmət göstərək. Misal üçün, gəlir, bəzi işlər var ki, deyirəm, məsələn, mən orada filan yer var, çətinlik çəkirəm, onu eləyə bilər. Bəzi yerlər var ki, bu daha da işinizi görə bilər. Bu, misal üçün, havalandırma boruları işlədənlər bilir. Havalandırma borularına taxılır və üzərindən setkalı yun və yaxud da ki, rulon yunları vurulur. İndi onu havalandırma işləyənlər bilir. Bax, misal üçün, membranlarımız var. Müxtəlif növdə membranlar var. Parazolyasiya, hidroizolyasiya, hamısından var. Mansard üçün təyinatları üzərində qeyd olunur. Hamısı qeyd olunur. İndi onu oxumayanlar və yaxud da ki, oxuya bilməyənlər biz köməklik göstəririk ki, məhz bu cür istifadə edə bilərsiniz. Belə hörmətli izləyicilərimiz, Allaha əmanət olun. 114 izolyasiya qrupu Abşeron Ticarət Mərkəzində 1-ci sıra 2-ci korpus 15-ci mağaza. Gəlməmişdən öncə zəng eləyin. Hər zaman xidmətinizdəyik.